Buradasan, sənə 2 dəqiqədə həyatını dəyişən insanları göstərəcəm. Sonuna qədər izlə ki, bu fürsəti sən də qaçırmayacaqsan. Mən Sevinc Ağazadə. Şəbəkədə 7 ildə qazandığım uğurları burada 3 ayda əldə etdim. Mən Zeynəb, evdar xanımam. Amma buna baxmayaraq ayda 5 dəfə qazanc əldə edirəm. Mən Quliyeva Arifə, 35 yaşım var. Hələ bu günə kimi belə rahat qazandıran bir sistemlə tanış olmamışdım. Ben Günel. Yeni işimi çok sevdim. Çünkü güvendiğim tek şirket budur. Ben Aynure Zamanova. Bir aydır ki buradayım. Artıq 2 kariyer açmışam. Mən Töhfə müəlliməyəm. Maaşla kifayətlənmədim. İndi isə komandamla birlikdə məhsul almadan həftəlik və aylıq qazanc əldə edirəm. Mən Abbasa Günlar. Mən də abunəlik sistemini həftəyə qazanmağı öyrəndim. Mən Nazənin evdar xanımam. Qoşulduğum iş sayəsində məhsul almadan, satmadan toplam 5 dəfə qazanc götürdüm. Mənim adım Rəvanədir. İllərdir məhsul almaqdan çox yorulmuşdum. Artıq 6 ay ki mən buradayam və heç nə almadan mən həm həftəlik, həm də aylık qazanclarımı götürürəm. Mən Güldanə Mühasibəm. İkinci iş olarak burada çox güclü bir komanda ilə çalışıram. Bir ayda 3 minlik komanda quruldu. Mən Axundova Kəmaləm. Həftəlik qazanclar eşitmişdim. İndi isə özüm də qazanıram. Mən Günel, yeganə uğur qazandığım onlayn sahədə hal-hazırda həftəlik qazanclardan faydalanıram. Mən Nura, 6 ildir şəbəkə biznesində üst kariyerlərdə olmuşam, lakin heç vaxt 3000 manat pul qazanmamışdım. Mən müəlliməyəm. Bu şirkətdə artıq 8-ci ayda çalışıram və çox razıyam. Ayda 5 dəfə mən maaş alıram. Mən Muradova Fəridə. İkinci iş olaraq bu şirkətlə əməkdaşlıq edirəm. Həqiqətən heyran edicidir. Mən Camal Aygün. Burada nəinki üst liderlər, bugün abunə olan abunəçilər belə qazanır. Mən Yela Məmmədova. Hər həftənin 4-cü günü dəvətin olduğu olmadı, mütləq qazanc alıram. Bu şirkətdə nəhayət ki, maddi azadlığa çıxdım. Mən İsayeva Cəmilə qısa zamanda gördüyüm nəticə bir daha sübut etdi ki, bu sadəcə iş deyil, yeni bir inqilabdır. Necədir? Səncə bu insanlar yanıla bilərmi hamısı? 2 milyondan çox tərəfdaşla birlikdə sən də qazanmağa nə deyirsən?